Dostlar, necəsiz inşallah yaxşısınız. Bugün gəlmişəm Füzuli rayonunda. Demək şəhidlər xiyabanına. Füzuli rayonu uğrunda şəhid olmuş oğullarımızın, qızlarımızın xatirəsinə uzadılmış abidədir. Bütün şəhidlərimizə Allahdan rəhmət diləyirəm. Bizim onlara çox borcumuz var. Allah da onların yerini cənnət eləsin inşallah. Gözəl yerdə ucaldılıb, amma biraz baxımsızdır. Çox heyf. Füzuli rayonu uğrunda şəhid olmuş qardaş və bacılarımızın adına uzadılmış abidə. Hər tərəfi yaşıllıq, ağaclıq. Allah rəhmət eləsin bütün şəhidlərimizə bir daha. Bu qədər, əziz dostlar. Sağ olun.